Mən Kürşad, ey Türk, titrə və kəndinə dön. Üstə göy çökmədikcə, yerdə yer dəyərmədikcə sənin törəni kim boza bilir? Yetər ki, birlik olalım, kəndimizə sahib çıxalım. Mən Babək Hürrəmi, 40 il qul kimi yaşamaqdansa, bir gün azad yaşamaq daha yaxşıdır. Mən Seyid Ali Onbaşı Sabur, yenə savaş çıxsın, yenə qaldırırım. Mən Şahid Sibhan Xətai, söz vardır kəsdirər başı, söz vardır kəsər savaşı, söz var aqla aşı, bal ilə edər yan bir söz. Mən Cavad xan, Gəncə xanlığını verilməyinə gəlincə, Gəncə xanlığına yalnız meydimin üzərindən keçə bilərsiniz. Başqa söz də yox. Mən Birinci Dünya Müharibəsində mahir topçuluğa və misilsiz qələbələrə görə general rütbəsi olan Səməd bəy Mehmandarovam. Mən özündən qat-qat güclü olan dövlətlərlə həm xarici, həm siyasət yürüdən Alba hökümdarı Cavanşirəm. Mən İkinci Dünya Müharibəsində iki dəfə Sovet İttifaqı qəhrəmanı olan Həzi Aslanovam. Tankım həmişə müharibəyə hazırdır. Mən lazım olarsa özümü yenə qumbaran üstünə ataraq döyüş yoldaşlarımı xilas edirəm. Çünki mən Elton İskəndərovam. Rambo'nun filmlərdə deyil, Azərbaycanda axtarım. Düşmənin arxasından keçirək batalyon məhvədən Boğaz İbrahimova. Mən düşmənə öz qanını içirdən Masaket hökümdarı Tomrisəm. Qəhrəmanlar, ordu olmalar!